Milano Hospitalda qanunsuz estetik əməliyyat, tibbi təhsili olmayan Vəfa Gündoğan, yoxsa Barisovna adlı həkim kimdir? Son zamanlar estetik əməliyyatlarla bağlı sosial platformalarda şikayətlər səngimir. Estetik əməliyyatlar və prosedurlar zamanı tibbi təhsili olmayan həkimlərin yaratdığı qüsurlar insanların üzlərində qalır və növbəti əməliyyatlarda belə aradan qaldırıla bilmir. Bu kimi hadisələrə hüquq mühafizə orqanları ciddi mübarizə aparır. Lakin bəzi klinikalarda belə hallar davam etməkdədir. Milano Hospitalda heç bir ali tibbi təhsili olmayan, həkim sertifikasiyasından keçməyən, əvvəl Vəfa Gündoğan, indi isə Barisovna adlı həkimin estetik əməliyyatlar icra etdiyi iddia edilir. Təqdim etdiyimiz görüntülərdə pasiyent Milano Hospitalda Vəfa adlı həkimin qəbulunda olub. Estetik əməliyyat, üzgərmə əməliyyatı üçün Milano Hospitalda Vəfa adlı həkimlə 5500 manata razılaşıblar. Həkim məsləhəti ilə təcrübəli anestezioloqun əməliyyatda iştirak edəcəyi bildirilir. Hətta tarix də seçilir, 18 fevral. Lakin həkimin həmin gün doğum günü olduğu üçün əməliyyat 19 fevrala təyin olunur. Pasiyentin Vəfa həkimə nə qədər vaxta sağlayacağam sualına isə 15 gün sonra tikişlər açılacaq və normal həyata qayıdacaqsınız. Həmçinin narkozdan ayılacaqsınız cavabı verilir. Güzgü önündə pasiyent Vəfa həkimə bir neçə dəfə siz əməliyyatı icra edəcəksiniz sualını verir və Vəfa həkim də təsdiq edərək bildirir ki, bəli, əməliyyatı özü edəcək. Bununla da sövdələşmə və digər tibbi prosedurlar barədə danışıqlar aparılır. 15 gün demək olar ki, sağlama prosesinin 67% tamamlanır. 15 günə də saplarınızı sökürək normal həyata dönəbilirsiniz. Qiymətiniz sizin olmuşu üzünüz 5500. Lakin məsələnin maraqlı tərəfi budur ki, heç bir ali tibbi təhsili olmayan, həkim sertifikasiyasından keçməyən, Səhiyyə Nazirliyinin Analitik Ekspertiza Mərkəzinin estetik əməliyyat icra edən həkimlərin siyahısında adı olmayan şəxs hansı əsaslarla Milano Hospitalda estetik üzgərmə əməliyyatı icra edir? Qanunvericiliyə əsasən bu cinayət əməlidir və məsuliyyətə səbəb olur. Milano Hospital'la əlaqə saxlanılaraq bildirilib ki, orada Vəfa adlı estetik əməliyyat edən həkim yoxdur. Sosial platformalarda özünü Doktor Vəfa, əvvəl Gündoğan, indi isə Barisovna adı ilə təqdim edən şəxsin Rəşad doktorun köməkçisi olduğu bildirilib. Lakin görüntülərdən də məlum olur ki, Milano Hospitalda Vəfa, əvvəl Gündoğan, indi isə Barisovnaya geniş şərait yaradılıb və estetik əməliyyat etməyə icazə verilib. Bəs Səhiyyə Nazirliyinin Analitik Ekspertiza Mərkəzi bu kimi hallara niyə göz yumur? Bu sual hələ də müəmmalı olaraq qalır. İnanırıq ki, belə qanunsuzluqların qarşısı hüquq mühafizə orqanları tərəfindən operativ tədbirlər alınacaq. Xəbərdə adı keçən şəxslərin və aidiyyəti qurumların da fikirlərini yayımlamağa hazırıq.